Salam dəyərli şagirdlər. Biz bu dərsimizdə inşallah son 3 ilin, yəni 2023, 24 və 25-ci illərin qəbul imtahanlarında istifadə olunmuş, birinci qruplara, blok imtahanında istifadə olunmuş isbat suallarının hər birinin izahına baxacağıq. Yəni həm blokun birinci cəhdi, həm də şans imtahanında daxil olmaqla, yəni 6 dənə isbat sualı ilə tanış olacağıq bu günləri. Uşaqlar, video keçməmişdən əvvəl bir şey deyim ki, bu isbat suallarının, yəni hər bir sualın müxtəlif cür isbatı ola bilər. Yəni müxtəlif yollar ola bilər. Hətta bir sualda 3, 4, 5 və yaxud yəni çoxlu sayda isbat yolları ola bilər. Sadəcə mən burada elə isbat yolları seçmişəm ki, yəni daha səmərəli olsun, həm anlaşılır olsun, həm siz başa düşəsiniz, həm də məsələn necə yazmaq lazım, daha tez, daha yəni yığcam və ən ideal isbat yolları yəni seçmişəm. Burada sualları o şəkildə isbat edəcəm. Yəni fərqli isbat yolları da var. Yəni də qeyd edirəm. Amma bəzi suallar olacaq. Məsələn, 2 üsulla da məsələn isbat edib göstərəcəm. İndi vaxt itirmədən baxaq suallara. Deməli bu sual 4 iyun 2023-cü ildə imtahanda istifadə olunmuş sualdır. Deməli baxaq bu suala. Deyir OS şüası AOB bucağının tənböləni və DF parçası OS şüasına perpendikulyardır. OD ilə OF-in konqruent olduğunu isbat edin. Gəlin baxaq. Deməli, AOB bucağının tənböləni OS şüasıdır. İndi gəlin baxaq. Deməli, onda buradan tənböləndirsə, bu iki bucaq bir-birinə bərabərdir. Gəlin onları aydınlaşdıraq. Deməli, bucaq D, O, E bərabərdir FO, Y-yə. F, O və Y. Aha, deməli bunlar bir-birinə bərabərdir. Çünki tənböləndirsə bucağı tən yarıya bölür. Sonra burada DF-in OS-yə perpendikulyar olduğunu biz gördük. Yəni 90 dərəcə bucaq əmələ gətirir. Deməli buradan belə bir ikinci şərtimiz də yazaq. Bucaq DYO bərabərdir bucaq deməli F, Y və O-ya bərabərdir. Aha. Və fikir veririksə, indi burada 2 dənə üç bucaq yaranıb. Burada 2 dənə üç bucaq yaranıb, həmin üç bucaqları yazaq. Deməli, DOE üç bucağı ilə FOY üç bucaqları yaranıb. Və bunlarda OY tərəfi, bax, OE tərəfi ortaq tərəfdir. Ortaq tərəfdir. Biz bilirik ki, əgər bunlarda yazaqda hər ikisində OY ortaq tərəf olduğuna görə biz bu iki üçbucağa konqruent üçbucaq deyə bilərik. Yəni üçbucaqların konqruentliyi əlamətinə görə ikinci əlamət var idi. İkinci əlamət belə idi. BTB. Yəni bucaq, tərəf, bucaq. Yəni əgər iki üçbucağın bir tərəfi və ona bitişik iki bucağı bərabərdirsə, deməli bu üç bucaqlar konqruent üç bucaqlardır. Həqiqətən də fikir veririk ki, iki bucağı bir-birinə bərabərdir. Göstərdik burada hər iki bucaqların bir-birinə bərabər olduğunu göstərir. Yəni OY tərəfinə bitişik olan bucaqlar. Və OY tərəfində hər iki üç bucağın ortaq tərəfi olduğunu da biz buradan görürük. Deməli buradan avtomatik biz belə deyə bilərik ki, DOY üç bucağı ilə FOY üç bucağı bir-birinə konqruentdir. Konqruent üç bucaqlarında bütün tərəfləri bir-biri ilə bərabər olur, yəni konqruent olur və buradan da biz isbat edirik ki, OD tərəfi həqiqətən də, yəni OD tərəfi yerdə qalan, yəni digər o tərəf OF tərəfinə həqiqətən də konqruent və ya bərabər olacaq. Çünki bu iki tərəf konqruent iki üç bucağın tərəfləridir, uyğun tərəfləridir. Belə, sual bu şəkildə isbat olundu. İndi isə gəlin növbəti suala baxaq. Bu sualda elə həmin il, yəni 2023-cü il 22 iyul, yəni ikinci şansda verilmiş isbat sualıdır. Gəlin bu sualda baxaq. İsbat edin ki, üçbucağın xarici bucağının tənböləni onun tərəfinə paraleldirsə, bu üçbucaq bərabər yandır. Yəni sualın şəkli, təsviri bu şəkildə verilmişdi imtahanda. Gəlin biz əlavə edək. Məsələn, bura CM yazdım. Burada CK yazdım. Deməli, belə bir şərt var. Bu xarici bucağın tənböləni, yəni CK paraleldir AB tərəfinə. Aha.
Paralelsə gəlin isbat edək ki, bu üçbucaq həqiqətən də bərabər yanlı üçbucaqdır. Deməli, buradan belə bir şərt çıxardırıq ki, bucaq MCK bərabərdir bucaq KS və B-yə bərabərdir. Yəni, məsələn, mən bura bir dənə alfa deyəcəm. Burada deməli alfa olacaq. Çünki tən böləncə xarici bucağı nə elədi? Tən 2 yarıya böldü. Deməli, xarici bucaq özü 2 alfaya bərabərdir. İndi əgər bizə SK-nın AB-yə paralel olduğunu deyirsə, biz bilirik ki, paralel xətlərin, iki paralel xəttin üçüncü kəsən xətlə əmələ gətirdiyi daxili çarpaz bucaqlar var. Yəni, bura alfadırsa, mən CBA bucağına da, yəni burada, bu bucağa da alfa deməliyəm. Çünki daxili çarpaz bucaqlar bir-birinə bərabərdir. Yəni, bucaq K, S, B bərabərdir bucaq C, B, CB A-ya bərabərdir. Yəni, bura alfadırsa, burada alfadır. İndi bura baxaq. Bucaq A-ya baxaq. Bunu da qısa şəkildə yazıram. İndi biz bilirik ki, üç bucağın iki daxili bucağının cəmi özünə qonşu olmayan xarici bucağa bərabərdir. Yəni, burada yazıram ki, bucaq A üstə gəlinsin bucaq B, yəni bucaq B-in əvəzinə mən alfa yazıram, bərabərdir xarici bucağa, özlərinə qonşu olmayan xarici bucağa da baxın, həmin bu 2 alfadır. 2 alfaya bərabərdir. Avtomatik buradan bucaq A-nın da alfanın digər tərəfə keçirdirəm, 2 alfa çıx alfa, alfaya bərabər olduğunu tapırıq. Deməli, bucaq A da alfaya bərabərdir. Və buradan bir üç bucağın 2 bucağa bərabərdirsə, onların qarşısında olan, yəni biz belə bir anlayış çıxartdıq, bucaq C, A, B bərabərdir bucaq C, B, A-ya. Yəni, bu iki bucaq bir-birinə bərabərdirsə, onların qarşısında olan tərəflər də bir-birinə bərabər olacaq. Yəni, AC tərəfi ilə BC tərəfi də bir-birinə bərabərdir. Və əgər bu bərabərlik ödənirsə, yəni əgər bir üç bucağın iki bucağı bərabərdirsə, deməli, ispat elədik ki, bu üç bucaq bərabər yanlı üç bucaqdır. Və salam, sualın izahı, isbatı bu qədər. Növbəti sual 2 iyun 2024-cü ildə istifadə edilmişdir. Deməli, deyir ki, düzbucaqlı üç bucağın xaricinə çəkilmiş çevrənin radiusu böyük R, daxilinə çəkilmiş çevrənin radiusu isə kiçik R olarsa, onun perimetrini, yəni düzbucaqlı üç bucağın perimetrinin P bərabərdir 2 vurulsun 2R plus R olduğunu ispat edin. Yenə də videonun əvvəldə də qeyd etdiyim kimi, yəni biz sualları müxtəlif üsullarla ispat etmək olar. Gəlin göstərək. Yəni bunun məsələn indi 2 asan üsulu var. 2 asan üsulun ikisini də göstərəcəm mən sizə. Bir dənə çevrə çəkək. Və bu çevrə düzbucaqlı üçbucağın daxilində olsun. Yəni bu çevrənin xaricində bir dənə düzbucaqlı üçbucaq çəkirik. Bu nə sayılır? Düzbucaqlı üçbucağın daxilinə çəkilmiş çevrə. Biraz səliqəsiz ola bilər şəkil, eybi yoxdur. İndi gəlin baxaq. Deməli, çevrənin mərkəzi bax bura olsun. Məsələn, A, B və C düzbucaqlı üçbucaq olsun. Bura 90 dərəcədə B bucağı. Mən həmin mərkəzdən bu katetlərə, AB və BC katetlərinə 90 dərəcə perpendikulyarlar endirdim. Və bura kiçik radiusdur, yəni daxilinə çəkilmiş çevrənin radiusudur. Və burada kiçik bir kvadrat alınır. Çünki 90 dərəcə toxunanla radius 90 dərəcə bucaq altındadır. Burada deməli 90 dərəcədir. Yəni burada kiçik R, burada kiçik R olacaq. İndi baxaq. Mən indi bu hissəyə, məsələn bura bir dənə K desəm, onu biraz fərqli rəngdən deyəcəm ki, qara rəngdən göstərək. Bura məsələn K nöqtəsi olsun. Burada məsələn M nöqtəsi olsun. İndi gəlin baxaq. İndi AK-ya mən bir dənə X desəm, bu çevrənin burada da hipotenuzla toxunma nöqtəsində bir dənə gəlin N deyək, N nöqtəsi deyək. Bura X-dirsə, AK X-dirsə, AN də X olacaq. MC Y-dirsə, NC də, baxın, Y olacaq. Düzdürmü? İndi hipotenuz, yəni AC hipotenuzu bərabərdir X plus Y-ə. Düzdürmü? Bunu yadda saxlayırıq. İndi biz bu düsturu ispat eləməyə çalışacağıq. Buradan belə bir nəticə gəlirik ki, perimetr əgər biz yazsaq, perimetr bərabərdir 2R, baxın 2R, üstə gəlinsin 2X
üstəgəl 2y. Yəni bütün tərəflərin cəmidir. Bunu da mən belə yazıram. X plus y kimi yazdım. Yəni perimetrin ifadəsi baxın budur. İndi gəlin belə bir əvəz etməliyik. Yəni yenə də yazıram. Perimetr bərabərdir 2r kiçik r üstə gəlinsin 2 vurulsun. Baxın bu x plus y nəyə bərabərdir? X plus y hipotenuza bərabər idi. Hipotenuz da, yəni AC hipotenuzu da biz bilirik ki, üçbucağın hipotenuzu xaricinə seçilmiş çevrənin diametri olur. Yəni elə bilin ki, belə fərz edək, həmin bu düzbucaqlı üçbucağın xaricinə bir çevrə çəkirəm, xaricinə. Həmin bu düzbucaqlı üçbucağın 90 dərəcəli bucağı yarım çevrəyə söykəndiyinə görə onun hipotenuzu tən olaraq çevrənin diametri olur. Avtomatik buradan belə bir nəticə çıxırıq ki, AC də bərabərdir, yəni x plus y də bərabərdir 2r-ə. Yəni diametr nə deməkdir? Yəni böyük R. Həmin bu düzbucaqlı üçbucağın hipotenuzu 2r-ə bərabərdir. Yəni diametrə bərabərdir. İndi mən də x plus y-in yerinə, hipotenuzun yerinə burada nə yazacağam? 2r yazacağam. Vəssalam, buradan da 2-ni biz mötərizə xaricinə çıxardırıq. 2-ni mötərizə xaricinə çıxartsaq, burada nə qalacaq? 2r üstəgəl r. İndi yerlərin dəyişik yazdıq, dəyişdik, yəni fərqi yoxdur. Vəssalam, artıq isbat olundu. Buradan perimetrin 2 vurulsun, 2r plus r-ə bərabər olduğunu isbat etdik. Bu birinci üsul idi, yəni rahat üsulda. Yəni bir daha özət keçək. 2r üstəgəl 2x üstəgəl 2y. Burada biz bilirik ki, AC hipotenuzu 2r-ə bərabərdir. Çünki nəyə görə? Xaricdə seçilmiş çevrənin, bunu belə də yaza bilərdik. Xaricdə seçilmiş çevrənin radiusu bərabərdir hipotenuzun yarısına bərabər olur. Buradan da biz bərabərlikdən istifadə edə bilərik. AC bərabərdir 2r-ə. Yəni buradan bunu bu şəkildə də ala bilərdik, bu şəkildə də ala bilərdik. Heç fərqi yoxdur. Yəni bütün yollar burada düzdür. Bu vizual olaraq, təsvir olaraq isbat elədik. İndi ikinci üsula baxaq. İkinci üsulda da bildiyimiz iki düsturdan istifadə edib yenə də isbat eləməyə çalışacağıq. İkinci isbata isə gəlin belə baxaq. Biz bilirik ki, yenə deyirəm, böyük R bərabərdir. Yenə də əgər biz düzbucaqlı üçbucaq çəksək, onun daxilinə seçilmiş çevrənin radiusuna kiçik r, xaricinə seçilmiş çevrənin radiusuna isə böyük r deyəcəyik. Gəlin bu düzbucaqlı üçbucağın tərəflərini adlandıraq. A, B və C. A və B katetlərdir, C də hipotenuzdur. Deməli, buradan biz birinci perimetri ifadə edirik. Perimetr bərabərdir A üstəgəl B üstəgəl C-yə. İndi gəlin baxaq. Böyük r, yəni xaricinə seçilmiş çevrənin radiusu hipotenuzun yarısına bərabərdir. Deməli, hipotenuzun yarısına bərabər olduğunu yazılır. Kiçik r bəs nəyə bərabərdir? Bu düsturu xatırlayaq. Kiçik r də A plus B minus C bölünsün 2-yə bərabərdir. İndi buradan mən belə bir davam edirəm. R bərabərdir. Daha doğrusu 2r bərabərdir C-yə. Böyük r-dən söhbət edir. 2r kiçik r bərabərdir A plus B minus C-yə bərabərdir. Düzdürmü? İndi gəlin belə bir şey isbat edək. Daha doğrusu belə bir şey yazaq. Mən bu bərabərliyin hər iki tərəfinə C əlavə edəcəm. Yazıram. 2r üstəgəl C bərabərdir A üstəgəl B çıxılsın C üstəgəl C. Bu C ilə bu C gedir. Yerdə belə bir şey qalır. Bu C də nəyə bərabərdir? C də 2r-ə bərabərdir. İndi onun əvəzində yazıram. 2r üstəgəl 2 böyük r bərabərdir A plus B-yə. Düzdürmü? İndi bunun üzərinə bir dəfə də C əlavə edəcəm. Yəni bərabərliyin hər iki tərəfinə C əlavə edə bilərəm. AB-nin də üstə 2r plus 2r-in də üstə C əlavə edəcəm. Yazıram. Üstəgəl C. Burada da bunu belə yazaq. Üstəgəl C. Yazdıq. Düzdürmü? İndi gəlin yenə də hər iki bərabərlikdə yox. Bərabərliyin sol tərəfinə C-ni 2r ilə əvəz eləyək. Burada isə olduğu kimi qalsın. C-ni 2r ilə əvəz edək. 2r üstəgəl 2 kiçik r üstəgəl 2 böyük r bərabərdir A plus B plus C. A plus B plus C-nin də əvəzinə mən nə yazaram? P yazaram. Yəni perimetrə bərabərdir. Aha, indi buradan belə bir anlayış çıxardaq. Lövhəmizi biraz yuxarıya qaldıraq. Sualı görə bilmək üçün. Aha, gəlin baxaq. İndi bunu mən bu şəkildə yazıram. 4r üstəgəl 2r bərabərdir P-yə. Burada da 2-ni mötərizə xaricinə çıxardaq. Burada
üçüncüdə balaca yerdə yazaq. 2-ni mötərizə xərcindən çıxartsaq. 2R üstəgəl R bərabərdir P-yə. Baxın, həmin bu düsturu biz burada nə elədik? Gəldik, tapdıq. Yəni isbat elədik. Həqiqətən də perimetr, yəni P 2 vurulsun 2 böyük R üstəgəl R-ə bərabərmiş. İki fərqli yolla da sualımızı isbat etdik. İndi isə gəlin 14 iyul 2024-cü ildə istifadə olunmuş sualın izahına baxaq. Deməli deyir, ABCD 4 bucaqlısında AB CD-yə konqruentdir və ya bərabərdir. ADD eyni ilə BC-yə bərabərdir. BY və DF isə uyğun olaraq ABC və ADC bucaqlarının tənbölənləridir. Aha, tənbölənləridir. Deməli, ABY və CDF üçbucaqlarının konqruent olduqlarını isbat edin. Deməli, biz isbat eləməliyik ki, üçbucaq A, B və Y konqruentdir. Üçbucaq, biraz səliqəsiz oldu, üçbucaq CDF-ə. İndi həmin üçbucaqlar, bax, həm bu üçbucaqlarda, baxın, A, B, Y, bir də CDF. Bu üçbucaqları biz nə etməliyik? Konqruent olduğunu isbat eləməliyik. Həmin üçbucaqlarda mən göstərirəm. Baxın, bax, sarı rənglə biz onu işarələdik və dəqiq yerini də təyin etdik. Baxaq, aha. İndi davam edir. Deməli, deyir ki, qarşı tərəflər bərabərdir. AB DC-yə, BC də AD-yə bərabərdir. Deməli, bu bir paraleloqramdır. Düzdürmü şagirdlər? Bu bir paraleloqramdır. Məsələn, bura A-dırsa, burada A-dır, bura B-dirsə, burada B-dir. İndi baxaq, deyir ki, BY ABC üçbucağının tənbölənidir. Məsələn, mən bura alfa desəm, burada alfa olacaq. Biz bilirik ki, paraleloqramın qarşı bucaqları da bir-birinə bərabər olur. Yəni, bucaq B ilə bərabərdir bucaq D. Düzdürmü? Deməli, FD də, DF də deməli, ADC üçbucağının tənbölənidir. Yəni, deməli, onu mən burada alfa deyəcəm, burada alfa deyəcəm. Çünki 2 alfa, 2 alfa. Çünki bucaq B və bucaq D də bir-birinə bərabərdir. 2 alfa dedim. İndi dəyərli şagirdlər, indi diqqətlə baxaq. İndi diqqətlə baxırıq. İndi biz bu fiqura paraleloqram dediyimiz üçün, məsələn, gəlin burada BAY bucağına da bir dənə məsələn beta deyək, beta bucağı. Bunu deməli, avtomatik FCD bucağı da beta ilə işarə olunacaq. Nəyə görə? Çünki, baxın, AB və CD tərəfləri paraleldirsə, AC diaqonalı həmin o iki paralel xəttin üçüncü xətlə kəsişməsidir. Baxın, yəni elə bilin ki, iki paraleldir və bir dənə də üçüncü kəsən xətt çəkilib, düz xətt. Və bu beta bucağı ilə bu beta bucağı çarpaz bucaqlar. Deməli, bunlar da avtomatik bir-birinə bərabərdir. İndi bizə deyir ki, bu üç bucaqların konqruent olduğunu isbat edir. Bax, fikir verin. ABY və CDF üçbucaqlarında ortaq tərəfləri var və ortaq iki dənə bucağı var. Deməli, biz yenə də bayaqki sual kimi, bundan əvvəlki suallar kimi konqruentliyin ikinci əlamətindən yenə də istifadə edib isbat edəcəyik. Yəni, əgər iki üçbucağın, yəni ABY və CDF üçbucaqlarının bir tərəfi uyğun olaraq digər üçbucağın bir tərəfinə və ona bitişik iki bucaq, digər üçbucağın iki bucağına uyğun olaraq iki bucağına bərabərdirsə, deməli, bu üçbucaqlar konqruent üçbucaqlardır və bununla da həqiqətən bu bərabərlik isbat olundu. Yəni, bucaq tərəf bucaq. Yəni, baxın, A tərəfinə bitişik alfa və beta bucaqları, burada da A tərəfinə bitişik alfa beta bucaqları. Yəni, A ilə A bir-birinə bərabər həm konqruentdir. Konqruent edəndə yəni üst-üstə düşər. Yəni, üst-üstə qoysa, bunlar tam olaraq üst-üstə düşəcək. Bucaqlar da bərabərdir. Avtomatik, məsələn, bura qamma bucağı desəm, burada qamma bucağı desəm. Yəni, fikir verirsiniz, bunlar oxşar və ya daha dəqiq desək, konqruent üçbucaqlardır. Konqruent olduğunu isbat etdik. Yəni, oxşar üçbucaqlar konqruent olmaya da bilər. Amma bu konqruentdir. Çünki tərəfi də uyğundur, iki bucağı da uyğun. Yəni, tərəfin üst-üstə düşürsə, deməli, bu da konqruentdir. Yəni, ikinci əlamətindən görə dedik. Və salam, bunu da isbat edildik. Təbii ki, bunu dediyim cümlələri yazı ilə də yazıb, orada isbat üçün verilmiş sahədə yazmaq olar. Yəni, daha dolğun şəkildə yazmaq üçün o cümlə ilə də onu şəkildə göstərmək olar. Sadəcə mən biraz vaxta qənaət etmək üçün, daha sürət getmək üçün həmin o cümlələri şifahi şəkildə deyirəm. Yəni, sual isbat olundu. İndi isə gəlin 1 iyun 2025-ci ildə istifadə olunmuş suala baxaq. Deməli, mərkəzi O nöqtəsində olan çevrədə AB və CD paraleldir. BO və OC isə
perpendikulyardır. Yəni baxın, BO ilə OC perpendikulyardır. Yəni bunların arasında 90 dərəcə bucağı var. CD vətərinin mərkəzdən olan məsafəsinin AB vətərinin yarısına bərabər olduğunu isbat edən. Yəni CD vətərinin mərkəzi olan məsafə. Yəni biz O nöqtəsindən CD vətərinə bir dənə məsafə göstəririk. Məsafə də nədir? Hündürlük. Hündürlük çəkir. Yəni 90 dərəcədə bucaq əmələ gətirir. Burada məsələn ON deyək, ON deyək. İndi gəlin bunu isbat edək. Yəni ON-in AB-nin yarısına bərabər olduğunu, yəni ON-in AB-nin yarısına bərabər olduğunu gəlin isbat edək. İndi biz belə bir qayda bilirik ki, çevrədə mərkəzdən çəkilmiş perpendikulyar, yəni vətərə endirilmiş perpendikulyar vətəri tam iki hissəyə bölür. Məsələn, tutaq ki, burada DN ilə NC bir-birinə bərabərdir. İndi gəlin bir dənə də buradan O mərkəzindən AB vətərinə ikinci bir perpendikulyar endirək. Burada OM deyəcəm. Düzdürmü? Deməli, OM də AB vətərin tən yarıya bölür. Yəni AM ilə MB də bir-birinə bərabər olacaq. Aha, indi gəlin buradan, çünki bizim bir qaydadan istifadə edək. Mərkəzdən endirilmiş perpendikulyar vətəri tam iki hissəyə bölür. İndi nəyə görə? İndi gəlin bunu bir düz xətt kimi fikirləşmək olar. Nəyə görə? Çünki hər ikisi mərkəzdən keçir və 90 dərəcədə. Elə bilin ki, MN AB və CD tərəf paralel düz xəttlərə çəkilmiş bir kəsəndir. Yəni MN kəsəndir burada. Bunu bir düz xətt kimi düşünə bilərik. Yəni tam açıq bucaq kimi düşünə bilərik. Çünki nəyə görə? Paraleldirsə, burada ONC bucağı ilə OMB bucağı daxili bir tərəfli bucaqlar. Yəni 90-90 cəmi 180 dərəcə eləməlidir və hər ikisi mərkəzdən keçdiyinə görə, yəni bir düz xətt açıq bucaq əmələ gətirir. Açıq bucaq əmələ gətirir. İndi gəlin baxaq, lövhəni biraz da yaxınlaşdıraq. İndi gəlin diqqətlə baxaq. Bura R-dir. Düzdürmü? Bura R-dir. Bura da R-dir. Yəni çevrənin radiusudur bu. Çevrənin radiusudur. İndi biz isbat eləməliyik ki, ON AB-nin yarısına bərabərdir. Gəlin ON tərəfində mən bir dənə kiçik A deyəcəm. Kiçik A deyəcəm. İndi gəlin baxaq, bu üç bucaqların, hansı üç bucaqlardan söhbət gedir? M, O, B üç bucağı, bir də N, üç bucaq N, O, C. Bunların konqruent olduğunu tapırıq. Necə? Gəlin baxaq. Tutaq ki, bura tam açıq bucaqdırsa, bu orta 90 dərəcə düzdür. Məsələn, bura biz alfa desək, onda burada bir dənə beta deyək. Yəni 90 desə, deməli alfa plus betanın cəmi nəyə bərabər olacaq? 180-ə bərabər olmamalıdır 3-ünün cəmi. Burada deməli onda 90-a bərabər olacaq. Alfa plus beta da 90-a bərabər olacaq. İndi MOB düz bucaqlı üç bucağı yaranıb burada. Bura betadırsa, indi bu birisi bucaqla da bunun cəmi əgər 90 dərəcəsə, deməli mən burada alfa deyə bilərəm. Düzdürmü? Çünki nəyə görə? Alfa betanın cəmi 90-dır. Yəni mən burada alfa deyirəm ki, çünki beta-nın alfanın cəmi 90-dır. Avtomatik burada alfa, deməli burada onda mən beta deyə bilərəm. Vəssalam, görürük ki, MOB üçbucağı ilə NOC üçbucaqlarında üçbucaqlar da bir-birinə bərabərdir. 90 dərəcə alfa bucağı, bir də beta bucağı bərabərdir. Və üstəlik bu bu hər iki üçbucağın da ortaq hipotenuzudur, ortaq tərəfidir. Deməli, hipotenuzları da çevrənin radiusuna bərabər. Deməli, bu üçbucaqların, yəni bir tərəf onlara bitişik olan iki bucaq bir-birinə bərabərdir. Və yaxud da görürük ki, üç bucağı da bərabərdir. Deməli, bunlar oxşardır. Radiuslar da yəni hipotenuzlar da konqruentsə, avtomatik yəni oxşarlıqdan əlavə daha dəqiq desək, bu konqruent üçbucaqlardır. Aha, indi baxaq, diqqətlə baxırıq. Konqruent üçbucaqdırsa, bax, fikir verin. Burada betanın, baxın bu üçbucağa, bu qırmızı ilə bir dənə onu ayıraq, bir dənə səbirli olaq, səbirlə göstərək. Özüm tam izah eləmək üçün biraz yavaş-yavaş deyirəm bunu. Baxın, həmin bu NOC üçbucağında beta bucağının qarşısında duran A tərəfi, deməli digər üçbucaqda da betanın qarşısında nə olacaq? A tərəfi duracaq. Deməli burada da fikir verin, qırmızı ilə yenə də göstərək. Bu üçbucağa da baxaq. Bu üçbucaqda da beta bucağının, və görürük beta bucağı buradadır. Beta bucağının qarşısında duran tərəfdə A olacaq. Və biz bayaq dedik ki, həmin o perpendikulyar vətəri də iki hissəyə bölür. Deməli, bura A-dırsa, MB A-dırsa, deməli, MA da kiçik A-ya bərabər olacaq. Və buradan da həqiqətən də isbat elədik.
ON, yəni A, bərabərdir AB-nin yarısına. AB-nin də həqiqətən yarısı, yəni AB də nəyə bərabərdir? AB də 2A-ya bərabərdir də. Yəni 2A bölünsün 2. Həqiqətən də fikir verin, yəni ON A-dır. AB vətərinin də yarısı ilə A-dır. Çünki AB vətəri özü 2A-ya bərabərdir. ON parçası da A-ya bərabərdir. Həqiqətən isbat edildik ki, ON AB-nin yarısıdır. Yəni A 2A. Və buradan da sual isbat olundu. Sonuncu sualımız 13 iyul 2-ci şans 2025-ci il imtahanıdır. Deməli, baxaq. Yenə də üçbucağa aid bir isbat sualıdır. Bucaqlarından biri 15 dərəcə olan düzbucaqlı üçbucağın hipotenuzuna çəkilmiş hündürlüyün hipotenuzdan 4 dəfə kiçik olduğunu isbat edin. İndi gəlin bir dənə düzbucaqlı üçbucaq təsvir edək burada. Sonra onun hündürlüyünü də göstərərik. Yəni hipotenuza endirilmiş hündürlüyü də göstərərik. Baxaq, deməli, məsələn, bir bucağı, məsələn, 15 dərəcədə, düzdürmü? Bura, məsələn, 15 dərəcə yazaq. Deməli, avtomatik digər bucaqda, məsələn, 75 dərəcədir. Əslində, buna ehtiyac yoxdur, amma yazaq yenə də. Burada hündürlük deyək. Məsələn, A, B və C. Bucaq A, yəni BAC 90 dərəcəyə bərabərdir. İndi gəlin biz burada hipotenuza bir hündürlük çəkək. Hipotenuza bir hündürlük çəksək. Burada məsələn AM deyəcəm, düzdürmü? İndi biz isbat eləməliyik ki, AM hündürlüyü bərabərdir hipotenuzun yarısına. Yəni daha üzr istəyirəm, hipotenuzdan 4 dəfə kiçikdir. Yəni 4 vur AM bərabərdir BC-yə. Yəni 4 dəfə kiçikdir nə deməkdir? Yəni AM-i 4-ə vuranda BC eləyəcək. Yəni hündürlüyü 4-ə vurdum, hipotenuzu aldım. 4 dəfə kiçikdir və yaxud AM bərabərdir BC böl 4 də yaza bilərik. Amma yəni eyni şeyə gəlir. Heç bir fərqi yoxdur. İndi gəlin bunu necə? Bunu iki üsulla da göstərəcəm. Bir vizual olaraq gəlin baxaq. Deməli mən burada bir mediandan istifadə edəcəm. Bir median çəkəcəm. Bax diqqətlə baxaq. Bir median çəkdim. AK medianı çəkdim. Deməli biz bilirik ki, belə bir qaydanı yadımıza salaq. Düzbucaqlı üçbucaqda hipotenuza endirilmiş median hipotenuzun nə olur? Yarısına bərabər olur. Yarısına bərabər olur nə deməkdir? Burada möhtəşəm üçlü yaradır da. Möhtəşəm üçlü, yəni burada AK KC-yə, bir də BK-yə bərabərdir. Yəni BK KC-yə bərabər olacaq, həm də AK-yə bərabər olacaq. Yəni həmin düsturdan istifadə eləsək, yəni axı bilirik median nə oldu? Hipotenuzun yarısına bərabər. Deməli burada onda 15 dərəcə olacaq. 15 dərəcə olacaqsa indi AMK düzbucaqlı üçbucağında bu K bucağına baxaq. Bu 30 dərəcə olacaq. Hardan bilirik? Elə bilin ki, AKS üçbucağını özünə qonşu olmayan iki daxili bucaq cəmi özünə qonşu olmayan xarici bucağa bərabərdir. 15-15 və yaxud belə də baxa bilərik də. Bura olacaq 150. Deməli burada oldu 30. İndi diqqətlə qulaq asırıq. Diqqətlə qulaq asırıq. Mən AM-ə bir dənə H desəm, yaxud gəlin X deyək. X desəm, deməli onda AK-da olacaq 2X. Nəyə görə? Biraz yaxınlaşdıraq lövhəni. Nəyə görə? Çünki 30 dərəcəli bucaq qarşısında duran katet, axı bu düzbucaqlı üçbucaqdır. AMK üçbucağından söhbət gedir. 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun, yəni AK-nın yarısına bərabərdir. Yəni AM X-dirsə, AK 2X olacaq. Biz dedik ki, AK KC-yə bərabər. Deməli burada 2X-dir. Avtomatik hipotenuz 2 yerə bölünmüş. Deməli burada onda 2X-dir. Vəssalam, buradan avtomatik isbat elədik. İsbat elədik ki, AM, həqiqətən də AM, yəni X 4-ə vuranda, yəni X-i 4-ə vuranda BC-də nəyə bərabərdir? BC-ni ifadə eləsək əgər, BC bərabərdir 4X-ə. Həmin o hündürlüyümüzdə, hipotenuza çəkilmiş hündürlüyümüzdə də biz nə ilə ifadə eləmişdik? AM-dən, o da X-ə bərabərdir. Və həqiqətən də isbat elədik ki, 4-ü X-ə vuranda 4X eləyir. Yəni, baxın, 4 dəfə kiçikdir. X 4X-dən həqiqətən 4 dəfə kiçikdir. Vəssalam, bu isbat olundu. Birinci isbatımız. Deməli, şagirdlər, ikinci üsulla da baxaq. İkinci üsulda maraqlı bir üsuldur. Yenə də düzbucaqlı üçbucağı təsvir elədik. Gəlin, burada bir dənə AH hündürlüyü çəkək. Düzdürmü? Məsələn, bura 15 dərəcə olsun. Burada, deməli, avtomatik olaraq 90-15, yəni 75 dərəcə olur. İndi biz isbat eləməliyik nəyi? AH hündürlüyünün 4 dəfə kiçik olduğunu isbat eləmək lazımdır. Yəni BC-dən, hipotenuzdan 4 dəfə kiçik olduğunu isbat eləmək lazım. Yəni BC
bölünsün 4. Aha. Bunu isbat eləmək lazım. Bunu belə də yaza bilərik, belə də yaza bilərik. Yəni 4AH bərabərdir BC-yə. Bunu isbat eləmək lazımdır. Necə? Gəlin baxaq. İndi diqqətlə qulaq asaq. Mən birinci böyük düzbucaqlı üçbucağa baxaq. Baxın, ABC düzbucaqlı üçbucağında sinus 15-i ifadə eləməliyəm mən. Yazıram ki, sinus 15 dərəcə bərabərdir. Qarşıdakı katet. Baxın, qarşıdakı katet nədir? AB. Qarşıdakı katet AB-dir. AB bölünsün hipotenus. Yəni BC-yə. Və indi baxın, burada ABH balaca üçbucağı var, kiçik üçbucağı var, o da düzbucaqlı üçbucaqdır. Oradan da gəlin sinus 75 dərəcəni yazaq. Sinus 75 dərəcədə bərabərdir. 75-in qarşısındakı katet, yəni AH bölünsün onun hipotenuzu. Onun hipotenuzu da AB-dir. Yəni bu kiçik düzbucaqlı üçbucaqdan ABH düzbucaqlı üçbucağına söhbət bölünsün AB-yə. İndi gəlin bu hər iki bərabərlikdə AB-ni tək saxlayaq. AB-ni tək saxlamaq üçün yəni bu şəkildə yaza bilərəm. AB bərabərdir BC vurulsun sinus 15 dərəcəyə. Burada da baxın AB bərabərdir avtomatik yazıram AH bölünsün sinus 75 dərəcəyə. İndi diqqətlə qulaq asaq. Bu biraz maraqlı üsuldur. Daha doğrusu çox maraqlı üsuldur. İndi gəlin baxaq. Bunu burada mən qara rənglə yazacağam. Daha yaxşı başa düşməyim üçün, daha yaxşı görməyim üçün. Diqqətlə baxaq. Rəngimizi seçdik, qara rəng elədik bunu. Aha, indi baxaq. Deməli, burada AB, AB-nin bərabərliyindən isbat eləyək ki, daha doğrusu gəlin belə yazaq ki, hər iki tərəf AB-yə bərabərsə, buradan sistemdən belə bir şey çıxarda bilərik. Deməli, BC vurulsun sinus 15 dərəcə bərabərdir. Bircə dəqiqə. Aha. Bərabərdir. Bu da AB-yə bərabərdir. Yəni AH bölünsün sinus 75 dərəcəyə. Aha, buradan davam edir. Yəni hər ikisi AB-yə bərabər olduğuna görə deməli bunlar da bir-birinə bərabərdir. Hər tərəfə sinus 75-ə vururam. Məxrəcə nazil edilmək üçün. Deməli BC vurulsun sinus 15, vurulsun sinus 75. Sinus 75 dərəcə bərabərdir AH-a. Düzdürmü? İndi gəlin baxaq. Burada sinus 75-i çevirmə düsturundan istifadə edilir. Sinus 75-in əvəzində mən kosinus 15 yaza bilərəm. Yəni BC vurulsun sinus 15 dərəcə vurulsun kosinus 15 dərəcə. Demək, kosinus 15 dərəcəndə yazılır. Bu da bərabərdir AH-a. İndi dəyərli şagirdlər, mən hər tərəfi 2-yə vuracam. Burada sinus 2 alfanı əldə etmək üçün hər tərəfi, bərabərliyin hər tərəfini 2-yə vururam. Yəni bu tərəfi 2-yə vuranda birbaşa yazıram. Burada 2 vurulsun sinus 15, vurulsun kosinus 15. O da sinus 2 alfanın asılışıdır. Yəni sinus 2 vurulsun 15-in asılışıdır. Yəni sinus 30-a bərabərdir. Yəni BC vurulsun sinus 30 dərəcə bərabərdir AH vurulsun 2-yə. Axı dedik, hər tərəfi 2-yə vururuq. Sinus 30 2-də 1 olduğuna görə mən bunu belə yaza bilərəm. BC bölünsün 2, yəni 2-də 1-ə vurduq. Bu da 2AH-a bərabərdir. Və nəhayət hər tərəfi də 2-yə vuraq. Burada məxrəcin azad olundu. BC bərabərdir. Bunu da 2 tərəfə vuranda eləcə 4AH. Vəssalam, isbat olundu. BC bizim hipotenuzu idi. AH da hündürlüyü idi. Yəni, baxın, bunu biz isbat elədik. BC-nin 4AH-a bərabər olduğunu isbat elədik. Bu da ikinci üsul idi. Ümidvaram ki, faydası olar. Belə faydalı videoların davamının gəlməni istəyirsinizsə, zəhmət olmasa kanalımıza abunə olun, bizi izləyin. İnşallah yeni videolarımız da gələcək. Diqqətiniz üçün minnətdaram. Sağ olun.